Goranboyda yol nəqliyyat hadisəsi baş verib. Olay rayonun Səfikür kəndində qeydə alınıb. Hərəkətdə olan Vaz markalı minik avtomobili traktorla toqquşub. Qəza zamanı minik avtomobilindəki 6 nəfər, 1973-cü il təvəllüdlü Təyyubə Ələsgərova, 1992-ci il təvəllüdlü Toğrul Ələsgərov, 1995-ci il təvəllüdlü Zeynalabdin Ələsgərov, 1999-cu il təvəllüdlü Aytac Babayeva, 2001-ci il təvəllüdlü Arzu Ələsgərova və 2020-ci il təvəllüdlü Alin Ələsgərli xəsarət alaraq xəstəxanaya yerləşdiriliblər. Akşam saatlarında avtoqaza nəticəsində 6 nəfər xəstəxanaya müraciət etmişdi. İlkin tibbi yardım göstərildikdən sonra müalicələrini davam etdirmək üçün evə buraxılmışdı xəstələr. Onların vəziyyətinin kafi olduğu bildirilir.